Bismillahirrahmanirrahim. Aldım gülətri heyf üzarın görənmədim. Eşqin əcəbdi feyzi bəharın görənmədim. Yarım nə çarə pərdəyi qeybətdədir hələ. Səd heyf ola ki, çəşmi xumarın görənmədim. Nəxli həyatımın saralıb soldu yaprağı. Mülki şərafət ayinədarın görənmədim. Ya seyyidi, vüsalıbın az bəs ki məstiyəm, öz söz və ahımın da şərarın görənmədim. Tiri mucun ki seyd eləyib əhli aləmi, neylim mən öz evimdə şikarın görənmədim. Naqabil aşıqəm mənə şayət nəzər yoxun, peyki müradə bəxti səvarın görənmədim. Dərdim bir olsa tav edərəm yəbnən əskəri, sübhi zuhurunda vüqarın görənmədim. Bir niskilim də var sənə ərz eyliyim ağa, zəhrayə ətərin də məzarın görənmədim.